Hovuz nağılı. Biri var idi, biri yox idi. Keçmiş zamanlarda çox varlı bir ölkə var idi. Burada hamı xoşbəxt idi. Padşah xalqın xoşbəxt yaşadığını görəndə çox sevinirdi. Bir gün o, ölkəsinin nə qədər zəngin olduğunu başqa ölkələrə də göstərmək üçün bir hovuz düzəltdirmək və içini südlə doldurmaq qərarına gəlir. Səhəri gün carçılar ölkənin dörd bir tərəfinə padşahın tikdirdiyi hovuz haqqında xəbər apardı. Dedilər ki, hamı ora bir bardaq süd tökməlidir. Cəmaat həmin gecə elə belə də etdi. İndi hamı səbirsizliklə səhərin açılmasını gözləyirdi. Padşah daxil olmaqla hər kəs hovuzun çox möhtəşəm görünəcəyindən əmin idi. Sübh tezdən hamı hovuzun başına gəlir. Bir də baxıb, nə görsələr yaxşıdır, hovuz süd yerinə su ilə dolu olur. Padşah çox ağıllı idi. Başa düşdü ki, hamı qaranlıq olduğu üçün başqalarının görməyəcəyinə əmin olub, hovuza süd yerinə su töküb. Padşah bunu deyəndə hər kəs tutduğu işdən çox utandı. Həmin gündən bir də heç vaxt hiləyə əl atmamağa, hər işdə dürüst davranmağa söz verdilər.